Kızlar, herkese salam. Bugün size Temu'dan əldə etdiyim növbəti bir məhsulu təqdim edəcəm. Əlimdə gördüyünüz bu cihaz paltarlardan tikdiyi təmizləmə cihazıdır. Deyim ki, bu mənim işimə həqiqətən çox yarayır. Mən də görəndən sonra bacım və anam da eyni bu cihazdan alıb. Yəni, hər kəsə məsləhət bilirəm. Belə bir şunuru var üzərində. Evdə olan hər hansı bir adaptör başlığına taxaraq istifadə edə bilərsiniz. Deməli, ilk öncə bu başlığı çıxarmaq lazımdır. Çünki bu başlığı olanda təmizləmək olmur. Və belə bir, buna nə deyək, torba mı deyək, nə deyək. Belə bir hissəsi var. Bu hissəyə paltarın üzərində olan tiftiklər yığılır. Cihaz işlədikcə. Və mən hal-hazırda cihazı işlədib sizə işləmə formasını göstərəcəm. Belə bir köynəyim var. Görürsünüz, üzərində ağ xırda tiftiklər var. İndi onları təmizləyəcək. Dostlar, bunun kimi faydalı videolardan yararlanmaq üçün kanalıma abunə olmağı və videonu bəyənməyi unutmayın. Və sonda yerləşdirdiyim barkodu telefonunuzda skan edərək Temu tətbiqini yükləsəniz, məndən ilk 24 saat üçün 30% indirim qazanacaqsınız. Baxın, burada köynəyin üzərindən yığdığı bütün xırda tozlar, tiftiklər hamısı cihazın içərisindədir. Mən bir əllə istifadə etdiyimə görə tətbiqi biraz çətin elədim. Amma görürsünüz, bir çox yerlərdə təmizlənib. Bunları eləməmişəm hələ. Bu hissəni elədim. Görürsünüz, təmizlənib. Və bu hissəni bu şəkildə aşağı çəkərək açıb içərisini təmizləyə bilirik. Bu da nəticəm. Bura qədər izlədiyinizə görə təşəkkür edirəm. Hələlik.